Erməni vəhşiliyinin canlı sübutu olan Quba soyqırımı memorial kompleksinin ərazisindəyik. Kompleksin binasının əsaslı bərpaya və ciddi təmirə ehtiyacı var. Amma artıq 2 ildən çoxdur ki, bərpa təmir işlərinə başlanılmayıb. Mədəniyyət Nazirliyi yanında mədəni irsin qorunması, inkişafı və bərpası xidmətinin rəisi Səbinə Hacıyeva bizim mediaya məlumat vermişdi ki, hazırlıq işləri başa çatmaq üzrədir. Yaxın günlərdə təmir bərpa işlərinə başlanılacaq. Göründüyü kimi bərpa işlərinə başlanılmayıb. Quba soyqırımı memorial kompleksində təmir bərpa işləri yenə gecikir. 12 il əvvəl açılan bu mühüm tarixi mədəniyyət abidəsi hazırda baxımsız vəziyyətdədir. Bizim medianın çəkiliş qrupu yenidən kompleksdə olub və vəziyyəti yerində araşdırıb. Müasir Azərbaycanın yaddaş məkanı olan Quba soyqırımı memorial kompleksində vəziyyət illərdir dəyişmir. Rəsmi qurumlar bərpa vəd etsə də real işlərə hələ də başlanılmayıb. Kompleksin muzey hissəsində divarlar yağış sularının damması səbəbindən bərbad vəziyyətə düşüb. Çöldən sızan yağış suları daxili hissəsini ciddi şəkildə qaraldıb. Xarici görünüş də ürəkaçan deyil. Muzeyin çıxış hissəsindəki aralanmış beton divar dərhal diqqəti çəkir. Pilləkənlərdən enərkən çatlar və sınmalar çox aydın şəkildə görünür. Çöl divardakı iri çatlar və qopmalar təhlükəsizliklə bağlı ciddi narahatlıq yaradır. Pilləkənlərdəki sınmalar isə hər gün minlərlə turistin keçdiyi ərazidə böyük risk deməkdir. Bir sözlə, problemlər hələ də olduğu kimi qalır. 2024-cü il martın 31-də Mədəni İrs Xidmətinin rəisi Səbinə Hacıyeva bərpa üçün hazırlıq işlərinin başa çatdığını və yaxın günlərdə təmirə başlanacağını demişdi. Ancaq üzərindən aylar keçsə də bərpa prosesi hələ də gözləmə rejimindədir. Kompleksin direktoru Rəxşəndə Bayramova qeyd edib ki, tarixi mədəniyyət abidəsinin bərpası onlar üçün də maraqlıdır. Kompleksin təmiri ilə bağlı isə demək istəyirəm ki, artıq layihə hazırlanması, təmirlə bağlı layihənin hazırlanması həyata keçirilib. Yaxın günlərdə isə biz gözləyirik ki, inşallah ki, təmir olacaqdır. Amma gecikmə oldu biraz. Yəqin ki, bu bizdən asılı bir səbəblər deyil, amma biz ümidvarıq ki, təmir tezliklə keçirilər. Çünki müəssisəmiz dediyiniz kimi təkcə yerli ziyarətçilər deyil, eyni zamanda çox saylı xarici ziyarətçilər gəlir. Bu ilki rəqəmlərimizdə 5000-ə yaxın, 4000-dən biraz da yuxarı xarici ziyarətçimiz olmuşdur. Və təbii ki, bu məkan bizim yaddaşımızdır, tarixi yaddaşımızdır, müqəddəs məkandır. Bizim soyqırımı qurbanlarının uyuduğu müqəddəs bir yerdir və təbii ki, inanırıq ki, tezliklə bu çətinliklər də aradan qalxacaq. Xatırladaq ki, 2007-ci ilin aprelində Qubada aparılan təsadüfi qazıntılar zamanı kütləvi məzarlıq aşkarlanmış və 1918-ci ildə erməni silahlı dəstələrinin dinc əhaliyə qarşı törətdiyi soyqırım faktları bir daha elmi cəhətdən təsdiq edilmişdi. Erməni vəhşiliyinin əyani və canlı sübutu olan Quba soyqırımı memorial kompleksinin bu durumda qalması isə dərin təəssüf doğurur. 31 mart Azərbaycanlıların soyqırımı gününə nə az nə çox 3 ay qalıb. Amma kompleksdə hələ də təmir bərpa işlərinə başlanılmayıb. Rəsmi qurumların laqeydliyi göz önündədir. Aytəkin Alxaslı, Pərviz Allahverdiyev, bizim media Şimal bürosu.